بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، والعاقبة للمتقين، ولا عدوان إلا على الظالمين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، محترم قرداشلار، ilk önce sizi selamlıyorum. Assalamu aleykum ve rahmetullah ve berekatuh. Ama sonra bugünden təzə dərslərə başlayırıq və bugün düşünürəm ki, yəni Şeyx Əlləmə Muhammed Əmin Əşşingitinin rahimahullah çox qiymətli olan əsəri olan, çox qiymətli kitabı olan Ədvaül Bəyan adlı təfsirindən faydalar götürəcəyi bu kitab elə bir kitabdır ki, yəni öz belə deyək, elmi dəyərinə görə elə bir kitabdır ki, o kitabın mislində, yəni o cür nə təfsir Qur'an-ı Kerim, nə ona qədər, nə də ondan sonra hələ edilməmişdir. Yəni ilk dəfə belə deyək, üsul-i fiqh elminə görə Şeyx Əlləmə Muhammed Əmin Əşşingiti Qur'an-ı Kerimi təfsir etmişdir və bu kitabda çoxlu sayda faydalar var. Həm təfsir elmi, həm hədis elmi, həm fiqh elmi, həm üsul elmi və s. elmlər barədə çoxlu sayda faydalar vardır və mən çalışacağım ki, bu kitabdan müəyyən məsələləri, faydaları bəyan edin. Sıra-sıra, ara-ara, belə deyək, hissə-hissə bəyan edin və bunda da çox böyük faydalar var. Lakin kitabı belə deyək, keçməzdən öncə, təbii ki, ilk öncə həm müəllif barədə məlumat vermək, həmçinin kitab barədə. Və bu cəlsədə, bu dərsimizdə mən müəllif barədə məlumat verməyə çalışacağım və müəllif deməli çox böyük alim, əsrimizin böyük alimlərindən biri Muhammed Əmin Əşşingiti, böyük bir alim, imam, müfəssir Muhammed Əl-Əmin İbn Muhammed Əl-Muxtar İbn Əbdülqadir İbn Muhammed İbn Əhməd Nuh İbn Muhammed İbn Seyyidi Əhməd İbn Əl-Muxtar Əşşingitidir. Və ərəb olan Himyər qəbiləsindəndir, deməli onun vətəni Mavritaniyadadır, yəni Afrikada, Afrikanın belə deyək, şərqin, Afrikanın qərbində, qərb hissəsində belə deyək, Sahara səhrasının qərbində yerləşən Mavritaniya ölkəsinin Şingit adlanan şəhərində dünyaya gəlmişdir. Deməli, hicrətin 1325-ci ildə orada dünyaya gəlmişdir. Və kiçik yaşlarında olarkən şeyx atası vəfat etmişdir və ona çoxlu sayda heyvan və mal tərk etmişdir. Yəni, özündən sonra, atasından sonra belə deyək, miras olaraq ona çoxlu sayda heyvan, yəni otlaq heyvanlar və mal miras qalmışdır. Şeyx Muhammed Əl-Əmin Əşşingiti uşaq yaşlarından elm tələb etməyə başlamışdır. Hətta ömrünün 10 yaşı olmayana qədər, yəni 10 yaşına qədər, 10 yaşını doldurmayana qədər Qur'an-ı Kerimi əzbərləmişdir. Həmçinin Qur'an ilə bərabər bu barədə deməli İmam Malikin fikri üzrə bəllidir ki, Məğrib ölkəsi, Məğrib ölkələri daha doğrusu, yəni fikr məzhəbi olaraq həm Maliki məzhəbindədirlər. Fikr məzhəbi olaraq Maliki məzhəbindədirlər və
Şeyh Muhammed el-Emin el-Şingiti de Maliki Mezhebi belediye medresesinin nümayendelerinden biridir. Ve orada ilk defa belediye öz vataninde, yani Şingit'te, Mavritanya'da orada İmam Malik'in fikri üzerine bazı kitabları okumuştur. Hepsinin edeb, nef ve sira, Peygamber sallallahu aleyhi ve sellem'in tarihi kimi ilimler barədə bazı kitablardan ilim almıştır. Ve onun şeyhleri arasında demeli büyük alimler, zamanesinin büyük alimleri ki bunlar Şeyh Muhammed İbni Salih el-Meşhur, Şeyh Muhammed el-Aqram, Şeyh Ahmed Umar, Şeyh Muhammed Zeydan, Şeyh Muhammed Nimeh ve Şeyh Ahmed İbni Mavad ve gayrileri ki bu şeyhlerden Şeyh Muhammed el-Emin el-Şingiti nehf, sərf, üsul, belagat, tefsir, hadis, fiqh ilimlerini götürmüştür. Ve ülkesinde, öz ülkesinde bir müddet kaldıktan sonra şeyh demeli ülkesini terk etmiştir ve hac etmek için hac xərizəsini yerine yetirmek için ülkesinden çıkmış ve Arabistan'a yüz tutmuştur ki hac ibadetini yerine yetirsin ve orada hacda olarken demeli iş ele getirir ki orada emir olan Halid Sudeyri'nin çadırının konşuluğunda bir yerde yerleşmiş olur ve onun belediye onun muhazirelerine katılır. Hemen şahsin yani Halid Sudeyri'nin muhazirelerine katılır ve orada şeyhin demeli bir celsede edeb barədə, edeb elmi barədə bir beyt barədə belə deyək, sual verir orada oturanlara, orada mühazirədə iştirak edənlərə və heç kim həmin beyt barədə məlumatlı olmur, lakin Muhammed Əl-Əmin Əşşimliyyət həmin beytə cavab verir və bu şəxsi deməli, İmam Şingitini dindirdikdən sonra belə bir nəticəyə gəlir ki, bəs bu alim belə deyək, sahili olmayan bir dəniz kimi, sahili olmayan bir dəniz qədər elmə sahibdir və bundan həmin əmir Xalid Sudeyri təsirlənir və onu Mədinəyə gəlib orada yerləşməyə belə deyək, dəvət edir. Belə bir tövsiyədə bulunur ki, gəlib orada yerləşsin. Və orada Mədinəyə gəldikdən sonra Şeyh Muhammed Əl-Əmin Əşşingiti orada olan, o zamanda olan şeyhlər Abdullah İbni Zahim, Abdülaziz İbn Salih və başqa şeyhlərlə görüşür və onlarla belə deyək, elmi mübadilə edir. Və amma şeyhin belə deyək və orada belə deyib deməli tədrisini elm əldə eləməyini Mədinədə davam etdirir. Amma onun şeyhin tələbələrinə gəlincə şeyhin tələbələri arasında böyük alimlər vardır ki bunlar aşağıdakılardır. Şeyhin tələbələrinə gəlincə birincisi Şeyh Əlləmə Əbdüləziz İbni Bəz Rahimahullah, ikinci Şeyh Həmməd Əl-Ənsari, üçüncü Şeyh Salih Əl-Lüxeydan, dördüncü Hammud Əl-Uqala Əl-Şuaybi, rahimahullah, beşinci Abdullah Əl-Qudeyyan, altıncı Şeyh Əl-Ləmə Muhammed Əl-Salih Əl-Usaymin, rahimahullah, yedinci Şeyh Əbdülmuhsin Əl-Abbad, hafizahullah,
8-ci şeyx Bəkir ibn Abdullah Əbu Zeyd rahimahullah, 9-cu şeyx Əlləmə Salih ibn Fəvzan Əl-Fəvzan, 10-cu şeyx Əlləmə Əbdüləziz Əl-Qari, 11-ci şeyx doktor Abdullah Qadiri, 12-ci oğlu ustaz doktor Abdullah Əşingiti, 13-cü başqa bir oğlu ustaz doktor Muxtar Əl-Muxtar Əşingiti və çoxlu sayda başqa kəslər hansı ki həm onun deməli yaşadığı doğulduğu Şingit şəhərində həmçinin ondan sonra Mədinəyə intiqal edib Mədinədə yerləşdiyi zaman onun dərslərində iştirak edən çoxlu sayda tələbələri olmuşdur ki, yəni onların həqiqi sayını Allah bilir və başqa kimsə bilməz, belə deyək. Çoxlu sayda, yəni alimlər, belə deyək, alimlər onun tələbələrindən sayılırlar. Amma şeyxin müəllifi olduğu kitablara gəlincə, deməli, şeyxin ən möhtəşəm, ən böyük kitabı Quran-ı Kərimin ən möhtəşəm təfsirlərindən biri olan Ədvəul Bəyan adlı kitabıdır. Ədvəul Bəyan adlı kitabıdır. Bu kitab Quran-ı Kərimin təfsirini, yəni Quran-ı Kərimin təfsiridir. Ən möhtəşəm, ən belə deyək, faydaları özündə cəm edən Quran təfsirlərindən biri sayılır. Ondan sonra həmçinin şeyxin kitablarından, faydalı olan kitablardan həmçinin Dəf'ul İhəm ul İttirab ən əyil kitab, yəni Quran-ı Kərimdə olan istirablı ayələrindən ihamların dəf edilməsi, yəni müşküllərin dəf edilməsi adlı kitabı da budur. Bu da çox faydalı bir kitabdır və bu da Quran-ı Kərimin təfsiri barədədir. Həmsinin kitablarından Müzəkkirə Usulü Fiqh Ələrraudatun Nazir adlı kitabıdır. Usulü Fiqh elmində faydalı kitablarındandır. Həmsinin Ədəbül Bəhs vəl Münazirə, yəni bəhs etmək və münazirə etməyin ədəbləri barədə. Həmsinin Mən'ul Məcaz fil yəni fi raddi məcaz minəl Qur'an adlı kitabıdır. Mən'ul Məcaz fi Munazzalil Təəbbüd vəl İcaz adlı kitabıdır. Bu da Qur'anda məcazın olmamasını ifadə edən çox faydalı kitablardan. Həmçinin Əlfiyyə fil Məntiq, Nəzm fil Fəraid, Rəczən fi Furu-i Məsəbil Fiq, Ənsabul Ərab adlı mənzuməsi və başqa kitabları vardır ki, bu kitablar faydalıdır və çeşidli İslami elmlər barədə müəyyən belə deyə, elmi dəyərləri olan mənbələrdən sayılır. Həmçinin Rihlə ilə İfriqiyyə adlı kitabıdır və şeyx barədə ümumiyyətlə böyük alimlərin sözləri vardır, sənaları vardır. Böyük alimlər onu tərifləmişlər. Misal üçün şeyx Muhammed İbni İbrahim Rahimullah onun barəsində demişdir ki, Muliyə ilmən min rəsihi ilə əxməsi qədəməyi. Demişdir ki, deməli, başının təpəsindən barmaqlarının, iki barmağının uclarına qədər elmdən doludur. Yəni, bizdə belə bir laf var, yəni, təpədən dırnağa qədər elmdən doludur, yəni. Və həmçinin onun barədə demişdir ki, Muhammed ibn İbrahim, rahimahullah, huva ayətun fil ilmi vəl-Qur'ani vəl-Lughəti vəl-Əş'əri l-Ərab.
O, yəni Muhammed Əl-Əmin Əş-Şinqiti elmdə, Quran barədə olan elmlərdə, lüğətdə, həmsinin ərəblərin şeirləri barədə olan fəndə uca Allahın ayələrindən bir ayə ilə belə bir mətn etmişdir. Həmsinin İbn Baz onun onun barədə demişdir ki, qala Şeyx İbn Baz rahimehullah men semiya hadisuhu hina yetekellem fi tafsir yu'cibu kesiran min sa'ati ilmihi ve itlaihi ve fesahatihi ve belagatihi ve la yamullu sima ve hadisuhu. İbn Baz rahimehullah demişdir ki, deyir, kim onun hədislərini, yəni danışıqlarını eşidərsə, bilər ki, o vaxt bilər ki, o belə də onun təfsirdə nə qədər geniş bir elmə və mütaliəyə və fəsahət elminə və bəlağət elminə sahib olduğuna təəccüb edər. Yəni ki, nə qədər geniş bir elmi vardır ki, və onun belə deyək, danışıqlarını eşitməkdən doymaz. Yəni onun danışıqlarına həp davam etməyə, qulaq asmağa daha doğrusu davam edər. Yəni kim onun danışıqlarına qulaq asarsa, İbn Baz belə bir tərif vermişdir. Həmçinin Şeyx Əllamə Əl-Albani rahimehullah onun barədə demişdir ki, min heysu cəmihi li kəsiri minəl ulum mə rəaytu misluh. Şeyx Əl-Albani demişdir ki, elmlərin çoxluğunun bir kəsdə cəm olunması baxımından onun mislində olan birisini görmədim. Onun mislində olan birisini görmədim. Həmsinin Şeyx Əl-Albani onu Şeyxül İslam İbn Teymiyyəyə rəhməhullah bənzətmişdir. Demişdir ki, o İbn Teymiyyəyə bənzəyir. Və həmsinin Şeyx Bəkir Əbu Zeyd onun barədə demişdi ki, "Lau kana fi hadha zaman ahadun yastahiqu an yusamma Şeyxül İslam likana huwa." Deyir, əgər bu zamanda kimsə Şeyxül İslam adlandırılmağı haqq etmiş olardısa, bu o olmuş olardı. Yəni Muhammed Əl-Əmin Əş-Şinqiti olmuş olardı. Həmçinin onun barədə Həmməd Əl-Ənsari rəhməhullah demişdir ki, "Lahu hafizatun nadira, qaviyyə və yu'təbəru fi vaqtihi nadiran." Həmməd Əl-Ənsari şeyx rəhməhullah demişdir ki, onun hafizəsi güclü hafizə sahibi olmuşdur. Nadir qüvvətli hafizə sahibi olmuşdur ki, öz vaxtında nadir olan bir şeyə olmasına etibar edilər. Çoxlu sayda alimlər onun barədə yəni həm də sənalar belə deyə etmişlər. Çoxlu sayda ki, bu barədə başqa alimlərin, misal üçün İbn Əl-Seymin, Atiyyə Səlim, Şeyx Salih Əl-Lüxeydan, Abdullah Əl-Xudeyyən, Abdülmuxsin Əl-Abbad və s. alimlərin də bu barədə olan sözləri vardır ki, mövzunu uzatmamaq üçün mən yalnız bu alimlərin dediyini bəyan etməklə kifayətlənirəm. Və həmsinin Şeyx deməli Hicrətin 1393-cü ilində Zilqadə ayının 17-sində vəfat etmişdir duha vaxtında və Şeyx Mədinədə doğrusu Məkkədə deməli onun namazını İmam Əbdüləziz İbni Bəz qılmışdır Məkkədə haramda və orada dəfn edilmişdir. Bax, bu barədə deməli şeyxin həyatı barədə müxtəsər məlumat verməyə çalışdım ki, gələn dərsimizdə mən artıq həmin kitab barədə müəyyən məlumatlar, ya Ədvaül Bəyan adlı kitab barədə müəyyən müxtəsər məlumatlar
vermeye çalışacağım. Muhtasar bu kadar. Allah bilir. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu.